qadınları zərillərdən, başqalarını fitnələrdən qorumaq, cəmiyyəti rəzillik və şəhvət uçurumuna düşməkdən qorumaq. Hicab Allah müsəlman qadına fərz buyurdu və ona əmr etdi ki, naməhrəm qohum olsa belə hər bir naməhrəm kişinin yanında ona əməl etsin. Qadının hicabı bütün bədənini örtən şeydir və aşağıdakı şərtlərə uyğun olmalıdır. Parçanın sıx olması, altında nə olduğunun görünməməsi, uş enli olması, altında olanları büruzə etməməsi, özü özlüyündə bəzəkli olmaması, ətirli olmaması, kişilərin libasına bənzəməməsi, kafir qadınların libasına bənzəməməsi, həm yaşlıqlarından seçilən şöhrət paltarı olmaması. Bunlardan başqa hər şey Allahın qadağan etdiyi bərbəzəyini nümayişə daxil olur. Evlərinizdə qərar tutun. İlk cahiiliyyə dövründə olduğu kimi açıq-saçıq gəzməyi Müslüman qadın Allahın razılığını və cənnətini qazanmaq və peyğəmbərin sallallahu alayhi və sallam kəlamında olan cəzadan xilas olmaq üçün uca Allahın və onun rəsulunun sallallahu alayhi və sallam əmrinə sadiq qalır. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Cəhənnəm əhlindən iki sinif insan vardır ki, mən onları hələ görməmişəm. Əllərində inək quyruğu kimi qamçılar tutan və onlarla insanları vuran bir qöm" və geyinmiş, amma çırpaq olan, kişilərə diqqət yetirən və kişilərin diqqətini öz üzərinə çəkən və başlarını dəvənin boynuna oxşadan qadınlar. Onlar cənnətə daxil olmayacaqlar. Cənnətin iyin belə hiss etməyəcəklər. Halbuki onun iyi çox uzaq məsafədən duyulur.